Salam. Biz bu video izləyərkən ümumi sınaq imtahanına düşmüş informatika sualları ilə tanış olacağıq. E, sualları izah edir magistratura az kursunun müəllimi Bahar Mahmudova. E, deməli, ilk gördüyümüz sual aşağıdakılardan hansı sonsuz dövr alqoritmidir sualdır və alqoritm mövzusuna aidddir gördüyümüz kimi. Və biz bilirik ki, bu sual dövrəli alqoritm növüdür, sualda da qeyd olunub və modifikasiyaya aidddir. Modifikasiyalıda da qiymətlərimiz ilk qiymət bizə başlanğıc qiyməti ifadə eləyir. İkinci qiymət bizə ifadə edir sonuncu qiyməti və üçüncü qiymət isə bizə ifadə edir nəyi? addımı. Yəni Bu test bizə deyir ki, 3-dən başla, 2-2 artırıb-artırıb 9-a qədər davam etmək. Təbii ki, burada hərdan birdik artmadan söhbət gedir. Çünki ədəd müsbətdir. Əgər ədəd mənfi olsa, burada təbii azalmadan söhbət gedərdi. Və biz də təbii ki, 3-dən başlayaraq 3-ü 2 vahid artırırıq, 5, 5-i 2 vahid artırırıq, 7, 7-ni 2 vahid artırırıq, 9. Təbii ki, bu sonlu dövr algoritmidə çünki 9-a tərəf gedə bildik və ya da 9-u qiymət olaraq ala bildik. Sonra keçək B variantına. B variantı artıq işarələmədən də görürsüz ki, bizim testimizin cavabıdır. Çünki deyir 2-dən başda bir-bir azald 10-a qədər. Biz 2-dən başlayanda bir vahid azaldanda 1 eləyir bir vahid azaldanda 0 eləyir, bir vahid azaldanda -1 eləyir və görürsüz ki, artıq biz mənfiyə doğru istiqamətlənmiş olduq. Yəni biz bu alqoritm yerinə yetirəndə son qiymət olaraq heç vaxt ona tərəf gedə və ya ona ala bilmərik. Məsələn, C variantına baxaq. 7-dən başlayıb 2-ci azaldıb 1-ə tərəf getmək olur. Yəni bir qiymətini almaq olur. 7-ni 2 vahid azaldırıq, 5, 5-i 2 vahid azaldırıq, 3, 3-ü 2 vahid azaldırıq, 1 ala bilərik. Sonra keçək D bəndinə. 7-ni 3 vahid artırırıq, 10. On. 10-u 3 vahid artırırıq, 13. Artıq yaza bilmirik, çünki son qiymətimiz 12-dir. Keçək E variantına. 15, 3 vahid artırırıq, eləyir 18 və yenə dayanırıq, çünki 18-ə 3 vahid artıranda eləyir 21. Təbii ki, biz bura 21 yaza bilmərik, çünki son qiymət olaraq 20-dir. Deməli cavabımız oldu B variantı. İndi isə keçək 27 nömrəli testə. Bu testdə gördüyümüz kimi Word mövzusu ilə bağlı bir sualdır. Və Word mövzusunda biz alət tabları öyrənməliyik. E, məşhur sual tiplərindən biridir. Deməli, Insert tabında olan text box obyektini sənədə əlavə eləyəndə, məsəl üçün burdan seçək hər hansı bir text boxu, gördüyünüz kimi avtomatik olaraq Format adlı alət tabımız gəlmiş oldu ə bu təbii ki təkcə text oxa aid olan bir xüsusiyyət kimi öyrənilmir. Digər obyektlərində yəni insertlər əlavə etdiyimiz digər obyektlərində alət tablarını mütləq şəkildə bilməliyik. İndi isə üçüncü sual Excel mövzusuna aid olan bir sualdır və Paste Special əmrinin hansı taba aid olduğunu və ya bu diaqram dialoq pəncerasının hansı tabdan açıldığını göstərir. Təbii ki, biz Paste Special görməklə avtomatik olaraq Home tabı qeyd etməliyik, çünki demək olar ki, həmişə Paste, Cut, Copy bu kimi proseslər hamısı home tab vasitəsilə yerinə yetirilir. Əyani olaraq da hardan açıldığını görək. Deməli biz hər hansı bir ə, məzmunumuz olsa və o məzmunu ə, copy və ya cut etmiş olsaq, paste əmri aktiv olur. Təbii ki, cut və ya copy etməsək paste əmri aktiv olmur. Və burada görürsüz ki, paste-in aşağı açılan siyahısında paste special ə, əmri var. Həmin əmri seçdikdən sonra görürsüz ki, Paste Special adlı bir dialoq pəncərəsi gəlmiş oldu. Deməli, burada da cavabımız nə olur? Cavabımız olur A variantı. Keçək 29 nömrəli testə. Deməli, faylların 4 atributu var. Bu atributlar nələrdir? R yan yəni read only yalnız oxuna bilən fayllar deməkdir. C sistem, yəni sistem fayllar deməkdir. H hidden, yəni gizli fayllar deməkdir. A archive, yəni arxiv fayllar deməkdir. Deməli, 4 atributumuz var və bizim D deyə bir atributumuz yoxdur. Ona görə cavabımız olur D variantı. 30 nömrəli testdə isə bizdən soruşur ə, informasiyanın xassələri barədə. Deməli, Öyrəndiyimiz kimi, informasiyanın 11 xassəsi var və bu 11 xassənin əksəriyyətinin ifadə olunma tərsləri əzbər bilinməlidir. Bunlardan biri də gördüyümüz əlçatanlıq xassəsidir. Bu və ya digər informasiyanın alınmasını mümkünlük ölçüsü, informasiyanın hansı xassəsinə əks elətdir. Bu adlanır əlçatanlıq. Yəni biz hər hansı bir məsəl üçün ədəbiyyat siyahısı verilibsə biz o ədəbiyyat siyahısındakı kitabları tapıb istifadə edə bilərsək, o artıq çatdan olduğuna görə informasiya sayılmış olur. Gerçek 31 nömrəli testdə, 31 nömrəli testdə isə bizdən soruşur 98-i nəyə keçməyi, 16-lığa keçməyi. Və biz əvvəlki sınaqlarda yetəri qədər say sistemlərlə bağlı suallar görmüşük və bir daha təkrar baxaq. Deməli, onluq say sistemindən istənilən say sisteminə getdikdə qaydamız odur ki, getdiyimiz say sisteminin əsasına verilmiş rəqəmi bölmək lazımdır. 98-i 16-ya böləndə təbii ki, düşür neçə dəfə 6-da fər eliyir 96 qalığımız da eliyir 2. Deməli cavab necə götürüləcək? Cavabımız götürülür qismətdən başlayaraq bütün qalıqları daxil eləyərək və alınan cavab sağdan sola yazılır. Və bu da görürsünüz ki, bizə A variantını vermiş olur. 32-ci sualda isə bizə şəbəkə qurğularından olan birinci, yəni körpünün OSI modelinin hansı səviyyəsində işləməyini soruşur. Şəbəkə qurğusu olan körpü kanal səviyyəsində işləyir. Bunu da nəzəriyyəmizdən əzbər şəkildə öyrənməyiniz mümkündür. Digər bir sualımız 33 nömrəli testimizdə bir axtarış sistemlərinin hansı xarakteristikaları ə, xarakteristikalarına aid deyil. Deməli axtarış sistemlərini burada sizə nəzəri olaraq da göstərəm, daha doğrusu əyani olaraq da göstərək ki, axtarış sistemlərinin xüsusiyyətləri bunlardır: tamlıq, dəqiqlik, aktuallıq, axtarma sürəti və bir də əyanilik gördüyümüz kimi 5 ədəd xarakteristikası var və biz bu xarakteristikaların içində etibarlığın adını çəkmədik. Çətinlik 34 nömrəli testdə, 34 nömrəli testdə bizdən soruşur ki, hansı tətbiqi proqramdır. Deməli, burada tətbiqi proqram A variantıdır və ümumi təyinatlı proqramdır, cədvəl prosesorudur. Ubuntu ə, nədir? Bir sistem proqramıdır, əməliyyat sistemidir. Solaris sistem proqramıdır, əməliyyat sistemidir. WinRAR sistem proqramdır, arxivator proqramdır və sistemin servisinə aiddir. Avast isə ə, antivirusdur və yenə sistem proqram səviyyəsinin servis alt başlığına aiddir. Sonra gəlir digər bir sualımız 35 nömrəli testimiz. Bu bizim qrafika mövzumuzla bağlı olan bir sualdır və biz bəzi rənglər var ki, o rənglərin mütləq şəkildə hansı kodlarla ifadə olunduğunu əzbərləməliyik. Və biz bilirik ki, əsas 3 rəngimiz var: red, green olur və bunlardan üçünün birləşməyi bizə ağ rəngi verir və ağ rəngdən qırmızı rəng çıxılanda niyə qırmızı deyirəm çünki birinci gələn rəng qırmızı rəngi ifadə edir həmişə. Ağ rəngdən qırmızı rəng çıxılanda yerdə qalır yaşılla göy və yaşılla göyün bizə birləşməyi abu rəngi, yəni cyan rəngi verir. Bunu da yenə biz nəzəriyyəmizdən ətraflı şəkildə digər rənglərlə birlikdə əzbərləyə bilərik. Və görürsünüz ki, burada həmin rəng kodu qeyd olunmuşdur. İndi isə keçək digər ə, sualımıza. Digər sualımız hansı mövzü ilə bağlıdır? Word mövzusu ilə bağlıdır yenə. Və bizdən düymə kombinasiyası soruşulur. Gördüyümüz kimi bu işarə Home tabında yerləşmişdir və ə, çap olmaya simvolların görünməyini təmin eləyir. Deməli bu işarənin də üzərinə gəlib dayananda biz avtomatik olaraq onun düymə kombinasiyasının Ctrl+ olduğuunu görmüş olacağıq. Məsələn bu düymələrdən nəyə baxa bilərik? Kontrol ə, bərabərə baxa bilərik. Deməli kontrol bərabər işarəsi bizim nəyi tənzimləyir? Ə, burada aşağı indeksdə yazmağımızı tənzimləyir. Sonra məsəl üçün shift 7-yə baxa bilərik. Shift 7 ə, review tabında olan tezarus, yəni sinonimi ifadə edir alt F8 bizim view tabımızda olan ə, nəyi ifadə eləmiş olur? Ə, makrosu ifadə eləmiş olur. View macros bunu burada da dayananda görmüş ola bilərik. Ə, üzərində dayanım görə biləsiz. İndi isə keçirik digər testimiz, 37 nömrəli testimizdə isə e, sinip pinqtulun hansı e, belə deyim, qrupa aid olduğu soruşulur. Bunu da biz hardan görə bilərik? Start tabına gəlirik, start e, əsas baş menyunu açırıq. Bu startı açmaq üçün bizim bir neçə yolumuz var. Ən əsas yollarından biri elə gördüyümüz start işarəsinə klikləm, win işarəsinə klikləməkləndir və klaviaturada da eyni adlı düymə ilə də açmaq olar. Və startın ikinci sütununda bilirik ki, bizim proqramlarımız olur və bu proqramlardan da standart proqramlara asılıqda Snipping Tool-un burada yerləşdiyini görə bilərik və onu da xatırlatma eləyək ki, Snipping Tool ekranın yatam ya da müəyyən hissəsini götürür, hər hansı bir sənədə daxil eləyə bilər, şəkil kimi yadda saxlaya bilərik və Snipping Tool vasitə sensilə alınan təsvir mübadilə buferinə də düşmüş olur. Digər deməli burada cavabımız oldu D var, C variantı. Keçək 38 nömrəli testə. 38 nömrəli testdə isə Paint qrafik redaktorunda yaradılmış təsvirin formatları soruşur. Yəni biz orada təsvir yaratsaq hansı formatlarda yadda saxlaya bilərik. Deməli hər hansı bir fiqur çəkək və keçək fayl tabını save və ya save as əmrini klikləyək. Və burada save as type hissəsində biz hansı ə formatlarda yadda saxlaya biləcəklərimizi görürük. Görürsünüzsə BMP-lər var, DIB-lər var, JPG, JPEG, PNG, GIF, TIFF, TIFF PNG və eklər var. Deməli biz burdan yaradılan təsvirin hansı formatlarda yadda saxlanacağını seçim edə bilərik. Deməli burada cavabımız A variantı olacaq. Niyə? Çünki B variantında gördüz ki, orada doc və psd yox idi. Sonra C variantında gördüyünüz kimi PPTX CD yeri yox idi. D variantında ümumiyyətlə heç birinin orada olmaq qeyri-mümkündür. Çünki xatırlatma eləyək ki, D variantındakılar hamısı vektor qrafik formatlarıdır. E variantında da yenə eyni qayda ilə orada biz sadəcə PNG və GIF-i görmüşük. Yəni VMA və VMF yox idi. Deməli düzgün cavabımız olur A variantı. Sonra keçək 39 nömrəli testə. 39 nömrəli testdə isə əmrin hansı taba aid olduğunu soruşur. Təbii ki, bu əmr aiddir File tabına. Gördüyümüz kimi, burdan da bir də baxaq Save Keçirik 40 nömrəli testə. 40 nömrəli testdə bizə verilib count A1-dən C5-ə. İlk öncə diapazonu işarəleyək. A1-ə bir nöqtə yazaq, C5-ə bir nöqtə yazaq və bilirik ki, bu nöqtələri düzbucaqlı şəkildə birləşdirdikdə bizim nəyimiz alınmış olur? Diapazonumuz alınmış olur. Və biz bilirik ki, countun funksiyası nə ilə məhdid? Ədəd olan xanaları saymaqdır. Təbii ki, biz ilk öncə görürük ki, diapazonumuzda bir funksiya var və o funksiyanı hesablayaq. Görürsüz, C4-ə nə yazılıb? C4-ə 2 yazılıb. A3-də gördüyümüz kimi ə, hər hansı bir qiymət ə, daxil edilməyib, gördüyümüz kimi. Deməli, biz burada olacaq nə? Ə C4 qiyməti sadəcə 2 olacaq. Çünki bilirik ki, diapazonla işləyən bilən funksiyalar boş xanaya baxmırlar. Yəni biz 2-ni də deməyəcək ki, 0 olaraq olacaq elə cavabımız burada 2. Yenə xatırlatma eləyim ki, diapazonla işləyə bilən funksiyalar boş xanaya baxmırdı. İndi isə nələri sayaq? Ədəd olan xanaları sayaq. Deməli 1 burada var, 4 Burda -3 var, burda 0 var, burda 2 var. Sonra gördüyümüz kimi burda 2 var. Deməli oldu neçədənə? 1 2 3 4 5. Ona görə də cavabımız olur B variantı. Sonra keçirik digər test nümunəsinə. Digər test nümunəmiz gördüyümüz kimi PowerPoint mövzusu ilə bağlıdır. Not as page rejimində yuxarı sərlövhə əlavə etdikdə hansı alət tab aktiv olduğunu soruşur. PowerPoint-a baxmış olaq. Deməli biz PowerPoint-də header footer-i əlavə etmək üçün Insert lit tabına müraciət etməliyik. Və header footer əlavə etmək üçün də burdan bir neçə əmirdən istifadə edə bilərik. Header and footer əmrindən, date time-dan, slide number əmrindən Eyn adlı düyməni klikləyək və açılan pəncərədən ilk öncə onu xatırladım ki, biz təqdimatın slaytlarına normal rejimdə gördüyünüz kimi yuxarı sərlövhə əlavə edə bilmirik, ancaq aşağı sərlövhə əlavə edə bilərik. Və notes rejimində isə gördüyümüz kimi həm aşağı sərlövhə, həm də yuxarı sərlövhə əlavə eləyə bilərik. Və indi burdan bunu aktivləşdirəndə də sol yuxarı tərəfə fikir verəcək ki, həmin işarə hissə biraz fərqlənmiş olacaq. Niyə? Çünki o bizə yuxarı sərlövhəni sol yuxarı tərəfdə yerləşdiyini göstərmiş olur. Məsələn, burada görürsüz ki, Notes Page-də daha görünüş rejimi səhifə ilə bağlıdır. Burada artıq slide number yox, page number, yəni səhifə nömrəsi yazılıb və burada da artıq həmin bu işarə göstərir ki, səhifə nömrəsi sağ aşağı tərəfdə yazılmış olacaq. Və burada da görürsüz ki, apply əmri yoxdur cür apply to all əmri var və biz bu əmri kliklədikdə nömrə nömrə deyirəm header footer daxil etmiş oluruq və təbii ki biz hal-hazırda yuxarı sərlövhə görmürük niyə? Çünki view tabına gəlməklə görə bilərik ki biz normal görünüş rejimindəyik. Təbii ki notes page görünüş rejiminə keçəndə biz artıq burada yuxarı sərlövhəni eləcə də aşağı sağ günçdə nömrəni görmüş ola bilərik. Yaxınlaşdırdım, görə biləsiniz. İndi gələk biz yuxarı sərlövə üzərinə klikləyək və görürük ki, hansı alət tab aktiv oldu? Format alət tabı aktiv olmuş oldu. Ona görə də cavabımız olacaq burada C variantı. Sonra keçirik 42 nömrəli testə. 42 nömrəli test gördüyümüz kimi PowerPoint-ə bağlı bir sualdır və bizdə Home-a aid olmayanları soruşur. Və məsəl üçün gəlin bənd-bənd baxaq. Gördüyümüz kimi Arrange əmri Home tab-ın Drawing qrupundadır. Sonra digər Slide New Slide yenə Home-un Slides qrupundadır. Digər bəndimiz D bəndi ə deməli gördüyümüz kimi paraqraf qrupundadır text direction yəni mətnin istiqaməti sonra keçirik section yəni bölmələr yaratmaq gördüyümüz kimi home tabındadır amma b variantı olan hyperlink əmri isə gördüyümüz kimi insert link tabının links qrupuna aid olan bir əmrdir ona görə cavabımız olur b variantı Keçdik 43 nömrəli testə. 43 nömrəli testdirsə, Access proqramı ilə bağlıdır və Access proqramının 7 ədəd obyekti var. Cədvəl, sorğu, hesabat, makros modul səhifə forma və gördüyünüz kimi mən protokol adını saymadım. Yenə həmin bu aksesin hansı obyektləri olduğunu və hansı obyektin funksiyasının nə olduğunu nəzəriyyəmizdən ətraflı şəkildə görə bilərsiniz. Keçək 4-cü suala. 4-cü sual isə qablın məşhur suallarındandır. Yəni kompüterlərin əsas element bazalarının soruşulması ilə bağlı və bizdən 3-cü nəsə soruşur. 3-cü nəslin element bazası inteqral sxemlərdir. Xatırlatma eləyək ki, 1-ci nəslin element bazası elektron lampalar, 2-ci nəslin ki, yarımkeçirici tranzistor, diodlar, 4-cü nəslin ki, isə element bazası olaraq böyük və çox böyük inteqral sxemlərdir. Deməli, burada cavabımız olacaq C variantı. Gecəlik digər testimiz olan 45 nömrəli testdə 45 nömrəli testdə yəni görürük ki, access mənsubu ilə bağlıdır, proqram ilə bağlıdır və biz bu əmri görə bilərik. Bir də yenidən göstərim. Deməli görürsüz, bizə sorğu yaratmağın ustad vasitəsi ilə növünü göstərir. O da gördüyünüz kimi create tabında yerləşir. Deməli burada cavabımız olacaq create tabı, yəni E variantı. Keçirək 46 nömrəli testə. Deməli 46 nömrəli test bir qrafika məsələsidir və biz bilirik ki, qrafik faylın həcmini tapmaq üçün düsturumuz nədir? Düsturumuz həcm bərabərdir n, yəni bit sayı vurulsun ölçüdür, yəni şəklin eninin hündürlüyünə olan nisbəti. Başlayaq. Deməli bizə şəklin ölçüsü verilib. Ölçümüz gördüyümüz kimi 25-in 25-ə bərabərdir. 25-in 25-ə. Sonra keçirik, biz indi nəyi tapmalıyıq? Bit sayımızı tapmalıyıq və demişik ki, əgər ə, rəqəmin yanında bit sayı, rəng tərtibi, kadr buferinin dərinliyi sözləri olsa, biz onda olduğu kimi götürürük. Yəni əgər yazılsaydı 120 rəng tərtibi, 120 bit sayı ə, sonra yazılsaydı ə 120 rəng tərtibi onda biz rəqəmi olduğu kimi göstərəcəyik. Amma o sözlərdən hər hansı biri olmadıqda biz qüvvəti götürməliyik. Yəni ədədi 2-nin qüvvəti ilə ifadə eləməliyik. İndi məsələ orasındadır ki, 120 özünün 2-nin heç bir qüvvətini vermir və onda biz avtomatik bunu necə götürməliyik? 122-nin hansı qüvvətinə yaxındır və yerləşir? Bildiyimiz kimi 120 2-nin qüvvət olaraq ən yaxın olduğu və yerləşə bildiyi 128-dir və bilirik ki 128 2 üstü nə deməkdir? 7 deməkdir. Deməli biz bu yazdığımızın əsasən tapmış olduq ki, burada bizim bit sayımız nəyə bərabərdir? 7 bitə bərabərdir. Və verilənləri yazdıqdan sonra düsturumuza əsasən yazırıq ki, deməli bərabərdir. Bitimiz oldu, yəni bit sayımız oldu 7. Sonra ə, ölçümüz oldu. 25 bir ölçümüz, digər ölçümüzdə 25-dir. Bunda hesablayanda 625-i vuracağıq 7-yə, oradan da almış olacağıq 4375. Deməli cavabımız oldu 4375. Sonra keçək digər test nümunəsinə. Digər test nümunəsi Excel-lə bağlıdır və düzgün ünvanları soruşur və neçəsini olduğunu soruşur. Burada bu suala diqqət etmək lazımdır. Çünki bəzən tələbələr 1 3 7 8 qeyd eləyə bilərlər. Yəni necəsi yox hansıları. Deməli burada birinci tamamilə doğrudur. Çünki biz Excel proqramında xanaların adlandırılmasında öyrənmişik ki, əvvəz sütun adı, sonra sətir adı gəlməlidir və burada da J sütunu 34-də sətiri bildirir. 2-ci bənd niyə səhvdir? Çünki 2 dollar işarəsi yanaşı gələ bilməz. Dollar işarəsi bir də nə yazılmalıdır və hərfin, yəni sütunun adının və rəqəmin, yəni sətir nömrəsinin qarşısında olmalıdır. 3-cüdə heç bir problem yoxdur, çünki G sütunu var, 8-ci sətir var və dollar işarəsi də, yəni mütləq ünvan işarəsi də öz yerindədir. 4 səhvdir, çünki Əvvəldə vurğuladım ki, əvvəl sütün adı, sonra sətir adı gəlməliydi. Yəni əvvəl H, sonra 2 gəlməli idi. Deməli 4-ün səf olma səbəbi budur. 5 səfdir, çünki Excel-dən nömrələmə 1-dən başlayır. 0 diye bir sətirimiz yoxdur. 6. Əvvəldə də vurğuladım ki, ə, dollar işarəsi hərfin və rəqəmin qarşısında olmalı idi. Yəni biz 9-dan sonra dollar işarəsi yaza bilmərik. 7 tamamıyla doğrudur. Çünkü bildiyimiz kimi F sütunu var. Təbii ki 1006-cı sətir də olacaq. Çünki Excel-də sətirimiz 1.048.576 ədəddir. 8 də tamamilə doğrudur. Çünki XFA adlı sütunumuz var. Bildiyimiz kimi sonuncu sütunun adı XFD-dir. Yəni XFA, XFE, XFC, XFD var ənə yəni, D-dən sonrası davam etmir. 205-ci sətirdə olduğuna görə ə, tamamilə doğru bir ümman sayılır. Deməli burada düzgün olan 1 3 7 8-dir. Sadəcə neçəsi soruşduğuna görə biz variantı 4 qeyd eləmiş olacağıq. Gelen 48 nömrəli testimiz, 48 nömrəli testimiz isə görürsüz ki, Windows mövzusu ilə bağlı bir sualdır və bizdən soruşur ki, File Explorer proqram pəncərəsi, yəni burada qolluq pəncerasından söhbət gedir, çünki qolluq pəncerasının strukturu File Explorer proqramıdır. Və biz qolluq pəncerasının strukturuna baxdıqda görürük ki, görürük ki, bircə dəqiqə ə sağ aşağı küncdə 2 dənə ikon, yəni işarə yerləşdirilib. Və bu işarələrin də nə funksiya yerinə yetirdiyini görmək üçün view tabına keçək, yəni hansı ad olduğunu görmək üçün. Məsələn, bura gəldim, bunun üzərinə klikləyirəm. Görürsüz, mən bunu klikləyən kimi burada details aktiv oldu. Gördüyünüz kimi Deməli biri detailsdir. İndi digərini klikleyim. Düyməsində görürsüz control shift + 2-dir. Klikləyirik. Görürsüz ki, large icons aktiv oldu. Deməli, biri details, biri isə light iconsdur. Ona görə burda cavabımız olacaq 3-nə 4. Digər görünüş rejimləri də təbii ki, gördüyünüz kimi var idi, amma tabda var idi. Yəni view tabında imeni dialoq pəncərlığ pəncərəsinin sağ aşağı küncündə sadəcə və sadəcə x içi yerləşmiş olur. 48 nömrəli testin cavabını bir də deyim, oldu 3, 4. Keçirik 49 nömrəli testə. 49 nömrəli testdə isə bizdən filtr antivirus proqramlarının hansı əməliyyatlara nəzarət etdiyini soruşur. İlk öncə xatırlatma eləyək ki, bizim viruslar məhv etmək üçün antiviruslara ehtiyacımız olur. Antiviruslarda nə idi? nəzəriyamızdan da baxaq. Gördüyümüz kimi filtr keçici, yəni eynidir, detektor, proqram həkim, müfəttiş proqramlar, immunitor vaksinlər. Və burada bizə lazım olan hissə gördüyünüz bu hissədir ki, filter resident proqramdır. Təhlükəli əməliyyatlara nəzarət eləyir və təhlükəli əməliyyatları nəzarət etdiyi üçün virusların tapılma ehtimalı da artır. Və burada gördüyünüz kimi təhlükəli əməliyyatlar qeyd olunub icra olunan proqram fayllarının dəyişməsi, rezident proqramların yerləşdirilməsi, mütləq ünvanına görə diskə birbaşa yazmaq, diskin yükləyici sektoruna yazmaq, diskin formatlaşdırılması. İndi isə keçək bəndlərə baxaq. Gördüyünüz kimi saydığım bəndlərdən 1 4 6 burada var. Bəs yaxşı, 3 nədir? 2 nədir? Bu 2 müfəttiş antiviruslara aid olan bir hissədir. Yəni çünki müqayisə onların işidir. Virusların aşkar edilməsi və zərər sıçradırılması bu həkim proqram antiviruslara aiddir. Əməli yaddaşda və xarici quruqlarda virusun axtarışını təmin etmək isə detektor antiviruslara aid olan bir xüsusiyyətdir. Deməli cavabınız oldu 1 4 6. Keçirik 50 nömrəli testdə və bu bizim sonuncu sualımızdır. Uyğunluğunu müəyyən edin deyər və sual Windows mövzüsü ilə bağlıdır. Deməli, Ctrl F1 həm bütün ofis proqramlarında, həm də qovluq pəncerasında funksiya olaraq lentin gizlədilib göstərilməsinə təmin edir. Gördüyünüz kimi bu işarənin üzərində dayanıram. Adı da Minimize Ribbondur və yanında da düyməsini görürsüz ki, Control F1-dir. Yəni biz Control F1 düyməsini sıxsaq, lent gizlənmiş olacaq. Yenidən eyni düyməni sıxmış olsaq, lent yenidən görünmüş olacaq. Deməli, burada nə uyğun oldu birə C variantı. Yəni lentin gizlədilməsi göstərilməsi gələk shift F1. Hər hansı bir obyekti seçməklə və ya da ki, iş masasının boş hissəsində shift F1 düymə kombinasiyasını sıxmaqla biz kontekst menyunun açılmağını görmüş olacağıq. Təbii ki, kontekst menyu xatırlatma edək ki, mausun sağ düyməsi vasitəsilə də açıla bilər. Sonra gəldik alt düyməsi. Alt düyməsi iş olaraq, funksiya olaraq a açar tipini yerinə yetirir. Bunun digər bir düyməsi də F10-dur. Yəni Alt və ya F10 eyni işi görürlər. Təbii ki, bu düymədə yenə ofis proqramları, yəni Word, Excel, Access, PowerPoint də və eləcə də Windows-un qovluq pəncərəsi, yəni File Explorer-də görə bilərik ki, açar tipini yerinə yetirir. Klaviaturadan Alt və ya F10 düyməsini sıxdıqda görürsüz ki, Quick Access Toolbar hissəsinə 1 2 3 4 gəlmiş oldu. File tab üzərinə F Home tab üzərinə h, Share tab üzərinə s, View tab üzərinə isə v hərfi gəlmiş oldu. Məsələn biz klavyaturadan f hərfinə sıxmış olsaq, gördüyünüz kimi avtomatik olaraq file tabı açılmış oldu. Deməli, burada da olacaq 3-ə uyğun olaraq a, yəni cavab olur 1-ə c, 2-yə e, 3-ə a. Sınağımızın izahı bu qədər. Diqqətiniz üçün təşəkkürlər.